Salam, dəyərli dostlar, xoş gördük hamınızı. Din psixologiyası silsilə dərslərimizdən bugün 9-cu dərsə gəlib çatmışıq. Biz din psixologiyası nədir, din nədir, din deyəndə nəyə nəzərə tuturuq, psixologiya deyəndə nəyə nəzərə tuturuq, din psixologiyası bir yerdə işlənəndə biz onu hansı mənada işlədirik, bu mövzular haqda ötən dərslərimizdə danışmışıq. Xüsusilə birinci dərsdə bu suallara cavab verdim. Sonra gəldik, konkret olaraq mövzulara keçdik. Biz insanın şəxsiyyəti barədə danışırıq. Sağlam şəxsiyyətin xüsusiyyətləri İslam mətnlərinə görə hansılardır? Bunu araşdırırıq. Ötən dərslərimizdə bu mövzudan bir neçə məqama toxunduq. Dedik ki, şəxsiyyət deyəndə biz üç sahəni nəzərdə tuturuq. Yəni, insanın şəxsiyyəti üç sahədə, üç sferada təzahür edir, özünü göstərir. Bir, dərkində, fəhmində, anlamasında. İnsan dərk edərkən nəyi dərk edir, necə dərk edir, onun dərkinin, fəhminin, anlamasının məzmunu, mahiyyəti nədir? Bu birinci məsələ, birinci sahə şəxsiyyət haqqında. İkinci sahə hisslərdir. İnsan nəyi hiss edir, hansı hissləri yaşayır? Bu da ikinci. Üçüncü sahə isə rəftardır. İnsan hansı işləri görür? Rəftarı hansı istiqamətlərdədir? Biz dedik ki, bu üç istiqamət sorağında biz Qurana, İslam mətnlərinə müraciət edirik. Və oradan sağlam şəxsiyyətin bu üç sahədə xüsusiyyətlərini araşdırmağa cəhd edirik, tapmağa çalışırıq. Biz ötən dərsdə, dəyərli dostlar, birinci sahə barədə danışmağa başladıq. Yəni, insanın dərki, fəhmi bu barədə. Sağlam şəxsiyyət necə dərk edir? Onun dünya görüşü, inancı, təfəkkürü, dərki necədir? Hansı istiqamətdədir? Məzmunu, mahiyyəti nədir? Demək, dostlar, ötən dərsimizdə dedik ki, bu mövzuda ikinci məqam budur, dərk məsələsində. Sağlam şəxsiyyət kainatın yaradıcısına qarşı bir dərin təhlili və dərki var. O başa düşür, anlayır, dərk edir ki, kainat öz-özünə yaranmayıb. Onun mütləq bir yaradıcısı var. Bu barədə bir neçə ayə oxuduq. Məsələn, Zümər surəsi 62-ci ayə. Allahu xaliqu kulli şeyin. Allah bütün şeyləri yaradandır. Zümər surəsi yenə də 62-ci ayə. Və huvə alə kulli şeyin vakil. Nəinki yaradıb, sağlam şəxsiyyət həm də bunu dərk edir ki, insan Tanrı Allah yaradandan sonra həm də onu idarə edir, kainatı idarə edir, özü başına buraxmayıb. Və hu alə kulli şeyin vəkil. O hər şeyə vəkaləti var, sahibliyi var, vəkildir. Öz başına buraxmayıb dediyim bir məsələ yadıma düşdü. Bu fəlsəfədə, din fəlsəfəsində araşdırılır. Deizm təlimi. Deizmdir. Deizm təlimi budur. Mən yaradana inanıram, bilirəm ki, kainatın bir yaradıcısı var. Amma o yaradıb və təbiəti öz qanunları ilə baş-başa buraxıb. Daha ona nəzarət etmir, daha heç kimin duasını eşitmir. Ümumiyyətlə, dua etmək mənasızdır, absurddur.
Heç bir müdaxiləsi yoxdur Allahın, Tanrının kainatla, təbiətlə. Buna deyirlər deizm təlimi. İslamda bu məqbul deyil. Ümumiyyətlə, mənə görə deist olmaqla ateist olmaq arasında bir o qədər də məsafə yoxdur. Niyə görə? Elə bir Allahı qəbul etmək ki, o Allah heç bir müdaxilə etmir, duaları qəbul etmir, insanla ünsiyyət yaratmır, təbiətlə, kainatla ünsiyyət yaratmır. Elə bir Allahı qəbul etməklə etməməyin arasında bir o qədər də fərqi yoxdur. Rəngsiz, xarakterisiz, xasiyyətsiz Allah. O insanın nəyinə gərəkdir? O necə bir tanrı ola bilər, necə bir Allah ola bilər, necə sevilə bilər, sevimli ola bilər? Heç bir müdaxilə etməyən, heç bir reaksiya verməyən, duaları qəbul etməyən və s. Davam edirəm. Növbəti məqam. Sağlam şəxsiyyətli insan dərk edərkən bu sahədə həm də dərk edir ki, bu dərk məqamında əlavə bir xüsusiyyəti budur. Tanrıya təvəkkül etmək lazımdır. Arxalanmaq lazımdır. O qədər gözəl prinsipdir. Və çətin. Və çətin. Ümumiyyətlə, gözəl prinsiplər, dəyərli prinsiplər asanlıqla ələ gəlmir. Təəssüf. Əgər bir şey, bir xüsusiyyət, bir xislət dəyərlidirsə, gözəldirsə, onu asan əldə etmək olmur. Onun üçün çalışmaq lazımdır, məşq etmək lazımdır, mücadilə aparmaq lazımdır, cəhd göstərmək lazımdır. Asan əldə olunan şey dəyərli olmur. Bu, həyatın qanunudur. Nisa surəsi 81-ci ayə. Təvəkkəl aləllah, Allaha təvəkkül et, arxalan. İndi izah edəcəm bu nə demək ümumiyyətlə. Və kəfə billahi vəkilə. Allahın vəkil olması sənə yetər, kifayət edər. Sənin həyatda bir dənə arxalandığın gerçək varlıq olsa və bu Tanrı olsa, bu sənə yetər. Başqasının dalınca getmə. İnsan bunu dərk etsin. Sağlam şəxsiyyətin bir xüsusiyyəti budur. Bunu dərk edir. Çətindir, deyilmi? Çox çətindir. Bu dərkdə olmaq, bu dərkə çatmaq çox çətindir. İndi sual. Təvəkkül etmək nədir ümumiyyətlə? Nədir təvəkkül etmək? Allaha arxalanmaq, işləməmək, evdə oturub bütün işləri Allaha tapşırmaq. Budur təvəkkül etmək, yoxsa fərqli bir mənaçaları var. Burada bir mötərizə arasında deyim ki, məfhumları ikinci dəfə qayıdıb mənalandırmaq çox mühüm məsələdir. Necə? Uşaq vaxtından bizə deyiblər, Allaha təvəkkül və yaxud deyiblər, yaxşı adam ol, ədalətli ol. Yaxşı adam olmaq, ədalətli adam olmaq, Allaha təvəkkül etmək, bu anlayışları biz uşaq vaxtından eşitmişik. Evdə atamızdan, anamızdan, nənəmizdən, babamızdan və s. Və yaxud məktəbdə müəllimdən, kitablardan eşitmişik, oxumuşuq. Bir də var, insan yetkinlik yaşına çatandan sonra, düşünə biləndən sonra ənənəvi olaraq qəbul etdiyi məfhumlara ikinci dəfə qayıtsın. Ha, bu çox möhtəşəmdir və bu çox vacibdir. Məfhumlara, anlayışlara ikinci dəfə qayıt. Doğrudan o nə deməkdir ümumiyyətlə? Bax, bu ikinci qayıtışdır. O nə deməkdir? Və bu ikinci qayıtışda insan daha fərqli mənalar kəşf edir, əxs edə bilir, aşağı çıxara bilir. Bu ikinci qayıdış çox gözəldir və çox vacibdir. İndi sual. Təvəkkül etmək nədir? Mən heç bir iş görmüyüm. Deyim ki, bütün şeyləri Allaha tapşırıram.
yeməyimi, içməyimi, çalışmağımı, işimi. Xeyr, əzizim, bu ki sağlam düşüncəyə ziddir. İslam sağlam düşüncəyə zidd olan bir şeyi demir. Din ümumiyyətlə belə ola bilməz. Sağlam düşüncəni inkar edən din, din ola bilməz. Misal üçün, intihar etmək sağlam düşüncəyə müvafiqdir yoxsa müxalifdir? Müxalifdir. İntihar etmək sağlam düşüncəyə ziddir. Əgər görsək ki, dinin hər hansı bir yerində, misal üçün deyirəm, yazır ki, özünü 16-cı mərtəbədən at, öldür, intihar et. Belə bir qanunla rastlaşsaq, əmin olun ki, bu dinin qanunu deyil, təhrif edilib, dinə sonradan gətirilib. Din sağlam düşüncəyə zidd ola bilməz. Bu mümkün deyil. Bu meyarla biz İslamda uydurulmuş bir çox hədisləri korrekt edə bilərik. Bu Peyğəmbərin və imamın sözü ola bilməz. Hədis odur da, Peyğəmbərin və imamların kəlamları. Bu onların kəlamı ola bilməz, mümkün deyil. Bu meyarla. Bu çox ciddi meyardır. İndi yerində mütləq siz araşdırın, bu din fəlsəfəsinə aiddir bu bəhslər kəlama. Kəlam elmi deyirlər, ilahiyyat, İslam sxolastikasına. İndi gəlirik bura. Bəs yaxşı təvəkkül etmək nədir? Hansı ki, çox təkid edilib Quranda, müxtəlif ayələrdə. Əzizim, bu çox ciddi bir psixoloji tövsiyədir əslində. Necə? Baxın, bəzi insanlar var, yəqin ki, siz də qarşılaşmışsınız elə insanlarla. Bunlar qərarsızdırlar. Qərar verə bilmirlər. Adi bir məsələdə də qərarsızdırlar. Misal üçün, çox adi. Axşam gedək, parkda bir gəzək. Ailədə belə bir söhbət var. Həyat yoldaşı qərarsızdır. Əvvəl deyir, gedək. Yox, sonra getməyək, yox. Tezdən deyir, gedək. 10 dəqiqənin içində 3-4 dəfə fikrini dəyişir. Bu, sadə bir misalı. İndi biraz mürəkkəb misal. Hər hansı bir layihə həyata keçirmək istəyir, bir biznes qurmaq istəyir. Qorxur, qərar verə bilmir. Halbuki bütün məsləhətləşmələri aparıb, bütün araşdırmaları aparıb, həmin layihəni həyata keçirmək üçün lazım olan büdcəsi də var, maliyyəsi də var. Yəni, bütün rasional məsələlər öz həllini tapıb. Metodik məsələlər öz həllini tapıb. Hansı metodla işləyəcək, hansı büdcə ilə, hansı formatda, hamısı yerindədir. Amma addım ata bilmir. Bu, psixoloji bir problemdir. Qorxur. Nədən qorxursan? Niyə qorxursan? Yox, birdən mən ziyana uğrayaram. Bütün göstəricilər onu göstərir ki, sən işə başlasan, qazanacaqsan. Problem olmayacaq. Amma yenə də qorxur. Təəssüflər olsun ki, belə insanlar var. Biz özümüz də gündəli həyatımızda belə problemlə üzləşirik. Özümüz bu problemə düçarıq bəzən. Təvəkkül etmək o problemi, psixoloji problemi aradan qaldırır. Necə? Tövsiyə edir insana, əziz insan, əzizim. Əgər bütün məsələləri, elmi, rasional məsələləri araşdırdın, iş görmək istəyirsən, hər hansı bir iş sadədə mürəkkəbə gedər. Bütün məsələlər aydındır. Mütaliələri etmişsən, araşdırmalarını aparmışsan, ən mütərəqqi prinsipləri öyrənmişsən bu iş barədə. Qərar ver, qorxma. Qərar verəndən sonra nigaran qalma. Allaha təvəkkül et, bəh-bəh. Gördünüz necə dəyişdi məsələnin mahiyyəti. Birincidə, heç bir iş görmür. Hər bir işin Allaha tapışırır. Bu təvəkkül deyil, əzizim. Bu, özünü ələ salmaqdır. Bu, ağılsızlıqdır. Üzr istəyirəm ifadəmə görə. Bu, məntiqsizlikdir.
Belə həyat olmaz. Belə həyat olmaz. Belə təfəkkür olmaz. Bu rasional deyil. Bu ağla sığmır. Ağla sığmayan bir şeyi Allah necə tövsiyə edə bilər? Ağlı yaradan varlıq ağılsız tövsiyə edə bilər sizcə? Ağlı yaradan. İnsan bu ağınla nə qədər böyük kəşflər edirsə, o ağlı Allah yaradıb verib ona. Ola bilərmi ki, Allahın göndərdiyi dində həmin ağla zid gülməli, gülünc bir prinsip olsun? Xeyr, xeyr əzizim. Təfsir edilməlidir, interpretasiya olmalıdır. Bugünün, tək bugünün yox, bütün zamanlarda belədir, bütün zamanlarda. Bütün zamanlarda, qədim Şumerlərdən tutmuş, ta bugünə qədər. Bütün zamanlarda belədir, heç bir iş görmə, hər şeyə Allaha təvəkkül et. Xeyr, əzizim, bu tamamilə yanlış yanaşmadır. İndi çox maraqlı bir ayə oxuyacam sizə. Ali İmran surəsinin 159-cu ayəsi. Nə barədədir bu? Bu ayədə artıq mənim dediyim bu izahı ayənin özü verib təvəkkülün izahını. Deyir ki, qərar verəndən sonra artıq nigaran olma. Yəni, qərar verənə qədər götür-qoy et, düşün, daşın, məsləhətləşmələr apar, mütaliə et, araşdır, hər hansı bir işi, layihəni. Elə ki, qərar verdin, artıq qorxma. Allaha təvəkkül et. Bəh-bəh, çox möhtəşəmdir, çox möhtəşəm. Qorxma, çıxart bu qorxunu canından. Sanki Allah zəmanət verib, sanki Allah zəmanət verib ki, o iş uğurlu olacaq, narahat olma, səni psixoloji gərginlikdən çıxardır. Hansı ayədir? Ali İmran 159. Fəbima rəhmətin minallahi lintələhum. Ayənin əvvəli dediyi məsələyə aid deyil, amma təbəllüksünü oxuyuram. Çünki gözəl ayələrdən biridir. Ayələrin bütün hamısı gözəldir. Öz mövzusunda deyirəm, çox gözəl. Həzrət Məhəmmədə xitab edir. Sən Allahın verdiyi rəhmət vasitəsilə insanlara qarşı yumuşaq rəftar edirsən. Peyğəmbər çox yumuşaq, həlim insan idi. Ötən dərslərimizdə danışmışıq. Tövsiyə edilir, yumuşaq ol, qaba olma, sərt olma. Səmimi, mehriban ol. İslam bunu tövsiyə edir. Həzrət Məhəmmədin əxlaqı da belə idi. Çox yumuşaq davranırdı insanlarla. Hətta uşaqlara belə salam verirdi. Birinci salamı o verirdi. Uşaqlar belə salam verməkdə onu qabaqlaya bilmirdilər. Mənim bir kitabım var, Din Fəlsəfəsi. Orada bir səhifə Həzrət Məhəmmədin əxlaqı barədə yazmışam. Bir səhifə. O bir səhifə kitabın ən sevimli yeridir mənim üçün. Dönə-dönə qayıdıram onu, vaxt olanda oxuyuram o səhifəni. Fəbima rəhmətin minallahi lintələhum. Sən Allahın verdiyi rəhmətlə, onu da sənə Allah verib, o rəhməti, mərhəməti. Onu da Allahdan bil. Yumuşaq davranırsan insanlarla. Vələv kuntə fəvvən, vələv kuntə fəvvən qəlizəl qəlb. Ya Peyğəmbər, əgər qaba, sərt adam olsaydın, qəlizul qəlb, ürəyi bərk adam olsaydın, qəliz, yəni bərk, qəlb döşü qəlb, bizim qəlb, Azərbaycanda işlədirik, qəlbi bərk insan olsaydın, lənfəllu min həvlik, sənin ətrafından dağılardılar, dağılışıb gedərdilər, toplaşmazdılar sənin ətrafına. Yer gəlmişkən, o insanlar ki, onların ətrafından dağılışırlar bəzən, bir səbəbi də budur. İnsan sərtdir, qabadır, mehriban deyil, səmimi deyil. Fəfu ənhum və stəğfir ləhum və şavirhum fil əmr. İnsanların günahlarından keç. Fəfu ənhum. Bağışla onları. Sənə qarşı bir çobut hərəkət eləsələr, bağışla. Və stəğfir ləhum. Allahdan onların bağışlanmasını istə. Çox qəribədir. Allaha dua et ki, Peyğəmbərə tövsiyə edir. Dua et ki, Allah onların günahlarını bağışlasın və şavirhum fil əmr və insanlarla
müxtəlif məsələlərdə müşavirə et, məsləhətləş. Məsləhətləş. Qoy onlar da özlərinin şəxsiyyət bilsinlər ki, Peyğəmbər bizimlə məsləhətləşir. Bu psixoloji bir məqamda da çox ciddi. Ata da öz övladı ilə yetkinlik yaşına çatandan sonra məsləhətləşsə yaxşıdır. Gözəldir. Övlad özünü şəxsiyyət kimi hiss edir. Mənə dəyər verirlər. Məni də bir ciddi bir insan kimi ailədə qəbul edir. Atam, anam deməli mənlə məsləhətləşir. Çox mühüm məqamdır. Və şavirhum fil əmr, onlarla məsləhətləş, sözümün canı buradadır. Bax, buna görə oxudum bu ayəni. Fə izə əzəmtə fətəvəkkəl ələlləh. İnnəlləhə yuhibbul mütəvəkkilin. Elə ki, qərar verdin, əzəmtə, yəni qərar verdin. Əzm, Azərbaycan dilində işlənir də, əzm, iradə, yəni qərar. Əzəmtə, əzm sözündəndir, köşündəndir. Elə ki, qərar verdin, bundan sonra qorxma artıq, nigaran olma. Ki, görəsən, necə olacaq mənim həyat keçirdiyim bu layihə? Xeyr, nigaran olma. Fətəvəkkəl aləllah. Allaha təvəkkül et. Arxalan, innəllaha yuhibbul mütəvəkkilin. Allah təvəkkül edənləri sevir. Çox gözəl təsvirdir bu ayədə. Çox gözəl təsvirdir. Hərdən gənclər müraciət edirlər mənə. Ailə məsələsində, seçimində, həyat yoldaşı seçimi məsələsində. Məsləhətləşirlər məndən. Hərdən olur. Necə edək, nə deyək? Mən deyirəm ki, müəyyən kriteriyalar var, meyarlar var. Bir 5-6 meyarı deyirəm onlara. 1, 2, 3, 4, 5. Bunları nəzərə alın. Götür-qoy edin, tələsməyin, müzakirə aparın, oturun bir yerdə söhbət edin, bir-birinizin fikrini dinləyin. Bütün meyarlar düz olandan sonra ki, qərar verdin, ondan sonrasını Allaha tapşır artıq. Təvəkkül elə Allaha. Çünki ondan sonrası daha sənin əlində deyil, əzizim. Orada artıq psixoloji gərginlik gələ bilər sənə. Görəsən, nə olacaq? Allaha təvəkkül et. Yaxşı olacaq hər şey. Özünü çıxart bu gərginlikdən. Bu da təvəkkül dərki. Deməli, sağlam şəxsiyyətin xüsusiyyətlərindən biri də dərk məsələsində budur. O, dərk edir ki, kainatı yaradana Allaha təvəkkül etmək lazımdır. Bu dərkdədir. Bu mübarək dərkdədir. Bu çətin dərkə sahiblərim. Çox çətindir. Məşq eləmək lazımdır bunu. Dönə-dönə. Davam edirəm. Həm də bu sağlam şəxsiyyətli insan dərk edir ki, Allah mehribandır və qüdrətlidir. Həm qüdrətlidir, həm mehribandır. Bax, burada çox mühüm bir bəhs var. Həm qüdrətlidir, güclüdür, eyni halda mehribandır, mərhəmətlidir. Şüəra surəsinin 217-ci ayəsi. وَتَوَكَّلْ عَلَى الْعَز۪يزِ الرَّح۪يمِ Aziz yəni güclü. İzzət kökündəndir. Bir adam izzətlidir, izzətli yəni güclüdür, zəif deyil. Zillətin tam əksidir də. Zillət yəni insan özünü zəif göstərsin, aşağı salsın. İzzət yəni insan özünü qürurlu, müsbət mənada qürurlu, loğa yox. İzzətli göstərsin, yəni güclü göstərsin. Əziz də, yəni güclü. Əziz, güclü və mərhəmətli rəhim. Mehriban Allaha təvəkkül et. Güclü ilə mərhəmətlini bir yerdə işlədib. Bu nə deməkdir? Bu o deməkdir ki, İslam güclü olmağı tövsiyə edir. Çünki insan Allahın xəlifəsi, canişinidir. Allah güclüdürsə, insan da güclü olmalıdır. Çünki onun aynasıdır. Onda nə varsa, onun oxşarı, həmin o rənglər insanda da olmalıdır. İnsan ilahi varlıq olmalıdır. İlahi, yəni Allaha bənzəməlidir.
Vaqif Bayatlının bir bəndi yadıma düşdü. Möhtəşəmdir. Sevdim, Allaha bənzədim. Sevdim, Allaha bənzədim. Yəni, Allah da sevəndir. Mən də sevəndə ilahi oldum. Allaha bənzər varlıq oldum. Nə gözəldir. Sevdim, Allaha bənzədim. Öldüm, sevgimi bəzədim. Mən səni min il gözlədim. Sevdim, keçdim təzə minə. İndi ikinci minillikdə səni gözləyirəm. Demək, İslam tövsiyə edir güclü olmağı. Amma həm də bunun yanında tövsiyə edir mərhəmətli olmağı. Yəni, sən güclü olasan, mərhəmətli olmayasan, onda faciədir. Necə ki, dünyanın müharibələrinin səbəbi budur. Güclülərdə mərhəmət yoxdur. Güclülərdə mərhəmət yoxdur. İndi əksinə, mərhəmətli ol, amma güclü olma. Xeyr, bu da İslamın tövsiyəsi deyil. Sən mərhəmətlisən, amma zillətdəsən, zəlilsən, zillətə düşmüsən. Bu da o mərhəmətli olmaq dəyərlidir ki, onun yanında güc də olsun. O güclü olmaq dəyərlidir ki, onun yanında mərhəmət də olsun. İkisi bir yerdə olsun. Bir cümlədə əlavə edirəm, bəhsimi bitirirəm bugünlük. İslama görə güclü, mərhəmət gücdən doğmalıdır. Mərhəmət gücdən doğmalıdır. Qüdrətdən gücdən doğmalıdır. İnsan mərhəmətli olmalıdır. Onun mərhəməti onun gücündən su içməlidir, qaynaqlanmalıdır. Bax, bu gözəllikdir. Ziddiyyətləri bir araya gətirmək məsələsi. Ötən dərslərimizə demişəm. Zahirən ziddiyyətli görsənir. Güclü olan adam adətən sərt olur, qaba olur, onun qəlbində mərhəmət olmur. Ziddiyyətlidir də. Xeyr. İslam psixoloji o aspektində, İslam əxlaqi psixoloji müstəvisində ziddiyyətli görünənlər bir araya gəlir. İnsan həm qürurludur, müsbət mənada izzətli qürurludur, həm də təvazükardır. Bax, həm qürurlu müsbət mənada, lovğa yox. Yəni, özünü alçaltmayandır, həm də təvazükardır. Nizami Gəncəvi dahimiz Əziz Məhəmmədin vəsifində belə deyir. Deyir, buyurur ki, Nizami Gəncəvinin bu misraları həqiqətən buyurur ki, Həzrət Məhəmməd heç kimə baş əymədi. Lovğa deyildi, qətiyyən lovğa deyildi. Çox təvazükar insan idi. Dərhal ikinci misrada deyir ki, sər becahan həm, becahan dərnəkərd. Deyir, siz elə bilmirsiniz ki, təvazükar idi, deməli, hamının qarşısında əyilirdi, xeyr. Heç kimin qarşısında əyilmədi. Bir tərəfdən təvazükardı, uşaqlara belə birinci salam verir, hamıya qarşı mehribandı. Digər tərəfdən eyni halda həm də heç kimin qarşısında əyilmir, qürurludur müsbət mənada. Bax, bu ziddiyyətləri bir araya gətirmək ehtişamdır. İslam əxlaqının, psixologiyasının, şəxsiyyət psixologiyasının ehtişamıdır. Dəyərli dostlar, bugünkü dərsimiz bu qədər. Gələn dərsimizdə mövzunu davam etdirəcəyik. Hamınızı Allaha tapşırıram. Sağ olun, salamat qalın.